Ali fesahat, Ali belagat, Ali keramet mevla. Evvelen mevamat mehal. Ölkenin mütexessis, cerrah ve hekim kadınları ile görüşte çıkışta. 30 Noyabr 1993. Keyhan gazeti. Kitap oxumağın və düzgün evdarlıq üsullarını öyrənməyin lazımlığı. Çox əsaslı işlərdən biri qadınları savadlandırmaqdır. Çox mühüm işlərdən biri qadınları kitab oxuyan etməkdir. Yeni üsullar tapın. Evin daxilindəki qadınları kitab oxuyan eləyin. Təəssüf ki, bizim qadınlarımızın kitab oxumaqla çox da araları yoxdur. Bazara minlərlə kitab gəlir, gedir, amma bunlar xəbərsiz qalırlar. Bu kitablar beyinləri daha yaxşı anlamaq, daha yaxşı düşünmək, daha yaxşı yaratmaq və daha yaxşı, daha düzgün yerlərdə olmaq üçün hazırlayan bəşər bilgiləridir. Çox əhəmiyyətli məsələlərdən biri evin daxilində işləməyin, yəni həyat yoldaşı və övladlarla rəftarın düzgün üsullarını öyrənməkdir. Səbirli, dözümlü, fədakar və yaxşı əxlaqlı qadınlar çoxdur. Amma öz həyat yoldaşları və övladları ilə rəftar üsullarını düzgün bilmirlər. Bunlar elmi məsələlər və elə məsələlərdir ki, bəşərin təcrübəsi ilə gün bə gün inkişaf etmiş, yaxşı mərhələlərə çatmışdır. Bu sahələrdə məlumatı və təcrübəsi olan şəxslər bu üsulları tapmalı və xanımlara yol göstərməlidirlər. Qadınların Mədəni İctimai Şurasının üzvləri ilə görüşdə çıxışdan 25 dekabr 1991-ci il. Qadının təkamülə çatmasının yolları. Əgər cəmiyyətin mədəni mühiti qadın məsələləri sayəsində şəffaf olsa, bu sahədə İslamın hökmləri və Qur'anın fikirləri aydın olsa, yol açılacaq və bizim ölkəmizin qadınları bir qadın üçün amal və ideal olan nöqtəyə çata biləcəklər. Məqsəd budur ki, biz qadının öz təkamülünə çatması üçün çalışaq, mübarizə aparaq, yazaq və deyək. Yəni, əvvəla qadın cəmiyyətdə özünün insani və həqiqi haqqına çatsın. İkincisi isə, onun istedadları çiçəklənsin, həqiqi və insani şəkildə inkişaf etsin və nəhayət, insan təkamülünə nail olsun. Gövsər təvəllüdü bayramı münasibəti ilə Azadlıq İdman Kompleksində xanımlarla görüşdə çıxışdan 22 oktyabr 1997-ci il. Qadınlara təlimdə icraçı qurumların rolu. Bu məsələ ilə münasib olan bəzi icraçı qurumlar, misal üçün Universitet, Mədəniyyət Nazirliyi, Təlim və Tərbiyə Nazirliyi bu işdə şərik ola bilərlər. Amma əgər universitetlər qadınların təlimi məsələsində yaxşı işləsə, çox təsirli olacaq. Mədəniyyət Nazirliyi də belədir. Günün Qadını jurnalına müsahibədən 4 Mart 1988-ci il. Qızların təlim və tərbiyəsinin gücləndirilməsi. Bu məsələ də xanımların təlim və tərbiyə məsələsidir. Mən həmişə bunun üzərində təkid göstərmişəm. Xoşbəxtlikdən bugün bizim cəmiyyətimizdə qadınların təlim və tərbiyəsi gücləndirilmişdir. Amma eyni zamanda hələ də öz qızlarını təhsildən məhrum edən ailələr var. Əgər bir zaman təhsil mərkəzləri qeyri-sağlam mərkəzlər isə, bugün Allaha həmd olsun ki, İslam dövrüdür və elə deyil. Gərək qızların dərs oxumasına, mütaliə etməsinə, kitab oxumasına, din təlimləri və insani təlimlərlə tanış olmasına və beyinlərinin güclənməsinə icazə versinlər. Bu çox lazımlı bir işdir. Bu da görülməlidir. Kövsər təvəllüdü bayramı münasibəti ilə Azadlıq İdman Kompleksində xanımlarla görüşdə çıxışlar. 22 oktyabr 1997-ci il. Qadınlar və təhsil. Avropanın təhsil mühiti qadınların elmdən məhrum olmasının amili. Avropa üslubunda olan təlim və tərbiyənin İrana daxil olmasına
və yayılmasına görə mömin və müsəlman ailələr elə vəziyyətə düşdülər ki, qızlarının məktəbə, ictimai, elmi və təhsil mərkəzlərinə getməsindən arxayın olmadılar. Bu iş İran qadınının elm, bilgi və mədəniyyət baxımından kişilərə nisbətən məhrum olmalarına bahis olmuşdu. Amma İslam inqilabının qələbəsindən sonra qadınların bütün ictimai səhnələrdə, xüsusən də elm və tədqiqat mərkəzlərində fəaliyyəti genişlənməyə başladı.